Avropa Şurası Parlament Assambleyasının yay sessiyası çərçivəsində yeni çağırışlar və Azərbaycanda davam edən silahatlar adlı konferans keçirilib. Ətraflı Qərbi Avropa üzrə təmsilçimiz Elzar Ağayev xəbər verir. Azərbaycanda həyata keçirilən məhkəmə islahatları hətta bəzi Avropa ölkələri üçün nümunə ola bilər. Avropa Şurası Parlament Assambleyasının üzvləri bu fikirdədirlər. Avropalı parlamentarilər ölkəmizdə həyata keçirilən bu islahatları hüquqi dövlət sisteminin və vətəndaş cəmiyyətinin inkişafı üçün atılan mühüm addım hesab edirlər. Yeni çağırışlar və Azərbaycanda davam edən islahatlar mövzusuna həsr edilən konferansda Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsindəki nümayəndəsi Çingiz Əsgərov dedi ki, Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə məhkəmə fəaliyyəti təkmilləşdirilir, vətəndaşların məhkəmələrə əl çatanlığı asanlaşdırılır, infrastruktur müasirləşdirilir. Bu sayda görülən işlər ədalət mühakiməsinin səmərəliliyinin artırılmasına və insan hüquqlarının etibarlı təminatına dəstək verir. Ölkəmizin Avropa Şurası Parlament Assambleyasındakı nümayəndəyətinin rəhbəri Səməd Seyidov bildirdi ki, vətəndaşların daha yaxşı qorunması, onların hüquq və əsas azadlıqlarının tam təmini ölkəmizdə həyata keçirilən islahatların əsas məqsədidir. Azərbaycanda reallaşdırılan islahatlar Avropa Şurası Parlament Assambleyası üzvləri tərəfindən yüksək qiymətləndirildi. Bizim Azərbaycana bakış açımız her zaman diğer devletlerden çok daha yakın ve samimidir. Çünkü biz her zaman için biliyorsunuz iki devlet bir milletiz deriz. Biz de yakından takip etmeye çalışıyoruz bütün bu değişiklikleri, reformları ve buradaki bu sidevent'te hakikaten bunun bütün dünyaca bilinmesi noktasında da hakikaten çok faydalı oldu. Bizler de müstefid olduk.